Qərb aldatmağı bacarır. İstəməzdik ki, Ermənistan xalqının qərbli dostları yenə aldatsınlar. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova keçirdiyi brifingdə Fransanın İrəvana Bastion zirehli texnika tədarük etməsinə münasibət bildirərkən deyib. Bildirib ki, Ermənistana verilən bastionlar qeyri-likvid hərbi texnikadır. O, həmçinin ölkəsinin sülh sazişi ilə bağlı Ermənistan və Azərbaycana Moskvada və üçüncü ölkələrin ərazisində keçirilən çoxtərəfli tədbirlər çərçivəsində görüşmək üçün təkliflər göndərdiyini açıqlayıb. Zaxarova xüsusi olaraq vurğulayıb ki, Azərbaycan Rusiyanın təklifinə müsbət cavab verib. Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi erməni xalqına xəbərdarlıq edərək bildirib ki, ən yaxın dostlarının Ermənistana məsləhətləri növbəti sürprizə gətirib çıxaracaq. Bakı hər zaman danışıqların keçirilməsinə hazır olduğunu təsdiqləyib. Təəssüflər olsun ki, erməni tərəfdaşlarımızla bağlı bunları deyə bilmərik. Mümkündür ki, onlar hesab edirlər ki, Vaşinqtondan, Brüsseldən və Parisdən olan yeni dırnaqarası məsləhətçilər daha maraqlı, daha yaxşı, daha səmərəli təkliflər verə bilərlər. Bilmirəm, düşünürəm ki, hər zaman əvvəlki təcrübəyə, qonşuların təcrübəsinə baxmaq lazımdır. Bu hər zaman faydalıdır. Avropa İttifaqı müşahidəçilərinin Praqa və Brüsseldə olanların nəyə gətirib çıxardığını biz hamımız gördük. Ola bilsin ki, erməni xalqı hər şeydən xəbərdar deyil. Ona görə ki, erməni xalqını hər şey barədə məlumatlandırmırlar.